Hər vaxtınız xeyirli olsun, əziz izləyicilərimiz. Xoş gördük sizi. Həkim işi komandası olaraq sizin sağlamlığınızı qorumaq üçün, bu yolda sizi doğru düzgün tibbi marifləndirmək üçün yenə də çox faydalı mövzularımızla və etibar elədiyimiz klinikaların güvəndiyimiz həkim mütəxəssisləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Qeyd edim ki, proqramımız canlı yayımlanır. Mövzularımızla bağlı əgər suallarınız olarsa, bizim telefon nömrəmiz aktiv olacaq, zəng edə bilərsiniz. Həmçinin həkim alt xətt Instagram səhifəmiz də sizin üçün həmişə aktivdir. Canlı yayımda suallarınızı həkimlərimizə yönləndirə bilərsiniz və beləliklə artıq mən mövzumuzə keçid alım. İlk mövzumuz xüsusən də xanımların marağına səbəb olacaq. Üz yaşlanması və onun qarşısını almaq üçün müasir müayinə metodları haqqında sizlərə məlumat verəcəyik. Əslində, yaşlanma bizim fərqində olmadan yaşadığımız hər bir saniyə, hər bir dəqiqədir. Təəssüflər olsun ki, yaşlanmağı heç kəs sevmir, amma bundan qaçış da yoxdur. Sadəcə, müəyyən dərəcədə qarşısını almaq üçün müəyyən prosedurlardan istifadə edib, yaşlanmanın sürətini azaldırıq və yaxud da çalışırıq müəyyən dərəcədə qarşısını alaq. Bunun üçün müəyyən prosedurları təbii ki, üst tuturuq. Mən bu haqda sizə bütün məlumatları vermək üçün qonağımızı artıq studiyamıza dəvət eləmək istəyirəm. Türkiyənin Hacettepə Universitetində uzmanlıq dərəcəsi almış, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospitals-da təlim təcrübə keçmiş, plastik, rekonstruktiv və estetik cərrahi uzmanı, hal-hazırda Mərkəzi Klinik Xəstəxanada çalışan uzman doktor Məhəmməd Qafarov. Doktor, buyurun studiyamıza. Xoş gəlmişsiniz. Necəsiniz? Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Mən də sizin dəvətiniz üçün çox təşəkkür edirəm və ayrıca sizi və dəyərli izləyicilərimizi də salamlayıram. Biz təşəkkür edirik. Mən bir daha tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, bizim telefon nömrəmiz 404-31-10 nömrəmiz aktivdir. Həmçinin həkim alt xətt iş Instagram səhifəmiz aktivdir. Mövzularla bağlı, ümumiyyətlə estetik plastik əməliyyatlarla bağlı, rekonstruktiv əməliyyatlarla bağlı suallarınız varsa, xüsusən də bugünkü mövzumuz olan üz yaşlanması, onun qarşısını alınması ilə bağlı suallarınızı canlı yayımda yönləndirə bilərsiniz doktorumuza. Və başlayaq, elə mən qeyd etdim ki, yaşlanmadan hər kəs qorxur əslində və müəyyən dövrdə onun fərqinə əslində varmırıq. Belə deyə, günəş şüaları belə, az yuxu yatmaq belə əslində cavan yaşlarda özünü göstərmir. Artıq müəyyən yaşdan sonra bu faktorlar daha tez, birdən-birə, hətta qəfil deyə özünü bir üzə verir. Bu nə deməkdir? Üzün yaşlanması nə deməkdir? Qeyd etdiniz kimi, üzün yaşlanması hamımızın məruz qaldığı və məruz qalacağı bir süreç olub. Yaşla zaman keçdikcə, üzdəki üzün anatomik quruluşlarından müxtəlif dəyişikliklər baş verir. Bu dəyişikliklərdən biraz bəhs edəcək olursaq, üzümüzü biz sadəcə dəri olaraq düşünməyək. Bunun həm dəstək toxuması, bir sümük toxuması var altda. Sümüyün üzərində bir yumşaq əzələ, bizim əsasda mimik əzələlərimizin təşkil etdiyi əzələ və yax toxumamız var. Və bunların da üzərində bir dəri, bir üç təbəqəli bir orqan kimi düşünəcək olursaq, hər üç təbəqədə ayrı-ayrı dəyişikliklər baş verir yaşlanma prosesində. Ən dərin təbəqə, dəstək təbəqəsi olan sümükdən başlayacaq olursaq, yaşla əlaqəli bu sümüklərdə həcm azalması baş verir. Bu həcm azalması da ki, nələrə səbəb olur? Məsələn, göz üst hissəsində gözün həcm azalması nəticəsində üst göz qapağımızdakı çökəkliklər, altda yanaqdakı çökmələr nəticəsində buradakı kiçilmələr və eyni zamandakı müxtəlif qırışıqlıqlar, məsələn, göz qapaqlarındakı torbalanmalar dediyimizin səbəbi altdakı dəstək toxumaların həcm azalması və üstdəki yumşaq toxumaların bu sümük toxumasının üzərindəki aşağı doğru sallanması nəticəsində olur. Eyni zamanda orta təbəqəyə keçəcək olursaq, yumşaq toxumalara, əzələ və yax hissəsinə yer çəkimi deyə bir qüvvət var. Və bu qüvvətdə hamımız məruz qalırıq ki, yuxarıdan aşağıya doğru illər ərzində bu toxumalar aşağı doğru sarkır və bu nəticədə də müxtəlif çıxırlıqlar, dərinləşmələr əmələ gəlir. Təkrar edin, bayaq ki, göz qapağındakı torbalanmalar olsun, burun yanaq arasındakı çıxırlıqlar olsun, ağız küncünün aşağı doğru çəkilməsi, eyni zamanda boyundakı aşağı doğru dəri qatlantıların əmələ gəlməsi, gözdəki şey olursaq, gözdəki içdən çölə doğru bir vektorumuz var. Bu vektor nisbətən yuxarı doğru baxır bunun ucu ki, yaşla əlaqəli bu aşağı çəkir. Hal-hazırda, məsələn, qadınlar arasında badəm göz estetiyi deyə məşhur olan bu əməliyyatı biz icra səbəbimizdə məhz bu vektorun aşağı doğru yönlənilməsidir. Üçüncü təbəqəmiz dəriyə gələcək olursaqsa, müxtəlif səbəblərdən bu dəridə həm elastikliyyət qabiliyyəti azalır, həm quruluq əlamətləri olur, həm incə qırışıqlar olur və təbii ki, yer çəkiminə bağlı da dərinin özündə də aşağı doğru sallanmalar olur ki, bu da ümumi yaş keçdikcə insanlara
siz nə qeyd etdiniz kimi, həm yorğun görüntü bir görünüm, sanki yatmayıb, yuxusuz qalıb, həm yanaqlar olsun, boyunda olsun müxtəlif yaşlanma əlamətlərini biruzə verdirir ki, bizə də müraciət edən pasiyentlərin çoxu, mən aynaya baxarkən sanki bir şeydən mutsuzam, bir yorğunam görüntüsü ilə gəlir çox vaxt bizə. Bunların hamısı bu, mənim qeyd etdiyim əlamətlərin nəticəsi olur. Yenə də mən qeyd edim ki, əsasən cavan yaşda hansı ki, önəm vermirik bu risk faktorlarına. Sonradan artıq hamı maraqlanır, hər bir xanım maraqlanır ki, hansı risk faktorları yaşlanmanı artırır? Risk faktorlarını iki qrupa ayıracaq olursaq, bizim önünə keçə biləcəyimiz risk faktorlar var. Bir də önünə keçə bilmədiyimiz risk faktorları, yəni qarşısını almadığımız risk faktorlar nələrdir? Birincisi, genetik faktorlar çox önəmlidir ki, bu genetik faktoru biz çox da bir müdaxilə edə bilmirik. İkincisi, bayaq qeyd etdiyim yer çəkimi qüvvətidir ki, yer çəkimi qüvvəsinə bağlı olaraq toxumaların zamanla aşağı doğru yer dəyişməsi. Amma bir də digər faktorlar var ki, biz nisbətən də olsa onların qarşısını ala bilərik. Bunlar yaşlamaya səbəb olan əsas faktorlardan biri, məsələn, stresdir. Stresdən uzaq olmaq nə qədər bacarsaq, yəni çalışsaq, təbii ki, yaşlanmanı gecikdirir. Digər ikinci bir əlamət, kötü vərdişlər dediyimiz, məsələn, bu baxımdan bizim ölkəmiz həm kültür olaraq, həm mentalitet olaraq çox avantajlıyıq ki, siqaret və alkohol kimi zərərli vərdişlər yaşlanmanı artıran, özəlliklə də üz dərisini çox sürətli yaşlanmaya səbəb olan əlamətlərdir ki, bizim ölkəmizdə bu qadınlar arasında ən azından yox qəbul edəcək dərəcədə azdır. Bu baxımdan avantajlıyıq. Təbii ki, kişiləri təsir edir bunlar. Üçüncü, digər bizim qarşısını alacağımız faktorlar biri də günəşdir. Günəş illər içərisində dəri ən çox qocalan, təsir edən bir... Təbii ki, bunun faydaları da var, amma bu faydaları da bəhanə edərək, özəlliklə yay vaxtı, səhərdən axşama günəş qəbul edim, bunun faydalıdır deyə düşünməmiz çox yanlışdır. Və yaxud da sərlərim. Aha, bəli. Tamamilə doğrudur. Məsələn, bunlar dərini ən çox qocaldan və bizim qarşısını ala biləcəyimiz ünsürlərdir ki, qarşısını necə ala bilərik? Basit, fərq etməz yay, yaz, qış, payızda günəş qoruyucu faktorlar istifadə edərək ən azından günəşin dəriyə verdiyi bu zərər təsirləri önləməyimiz mümkün. Yəni, qışda belə, indiki bu mövsümdə belə, siz tövsiyə edirsiniz ki, günəş qoruyucu kremlərdən istifadə edək. Bəli, mütləq. Fərq etmək, bulutlu olsun, yağışlı olsun, qar yaxsın. Çünki günəş birbaşa şüası deyil. Ultraviyoli A və B şüaları var ki, bunlar da dəridə təsir edir, yaşlan məlamətlərini meydana çıxaran. Və bu şüalarında günəşi bizim görməmizə ehtiyac yoxdur. Hər zaman o şüalar bizə təsir edir. Ona görə günəş qoruyucu faktorların istifadə etməsini hər zaman məsləhət görürük. Mən bir də tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, bizim qonağımız Mərkəzi Klinik Xəstəxanadan dəvət etmişik təbii ki və Türkiyənin Hacı Ətəbi Universitetində uzmanlıq dərəcəsi almış, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospitals-da təlim təcrübə keçmiş plastik, rekonstruktiv və estetik cərrah uzman doktor Məhəmməd Qafarov da hal-hazırda Mərkəzi Klinik Xəstəxanada çalışır və bizim bugünkü mövzumuz əslində yaşlanma, üzün yaşlanması və onun qarşısını əməliyyatsız üsəndə gəncləşmə belə metodları haqqındadır, müasir yanaşma haqqındadır. Suallarınız varsa bizim telefon nömrəmiz aktivdir. 404-31-10 nömrəsinə zəng edə bilərsiniz. Həmçinin həkim alt xətiş Instagram səhifəsində suallarınızı yönləndirə bilərsiniz. Və biz mövzumuzə davam edəyir, amma mən bu məqamda istəyərdim, qeyd etdim ki, əslində suallarımız bütün estetik, plastik əməliyyatlarla bağlı ola bilər tamaşaçılarımız tərəfindən. İstəyərdim elə biz mövzumuzə yenidən davam etməmişdən əvvəl, ümumi hansı əməliyyatlar həyata keçirirsiniz? Təbii ki, əsas tələbat olan rinoplastik əməliyyatından tutmuş. Digər əməliyyatlara qədər. Onları sadalayaq ilk əvvəl tamaşaçılarımıza. Bəli, yəni sizin bəhs etdiniz həm bu üz esteti ilə bağlı, həm burun esteti ilə bağlı bizim icra etdiyimiz əməliyyatların sadəcə 30%-nı təşkil edir. Digərləri biz bir plastik, rekonstruktiv, estetik cərrahiyyə mütəxəssisi olaraq bütün bədəndə, saçdan dırnağa qədər, bütün toxumalar, anadan gəlmə və müxtəlif deformasiyalar sonrası, travmalar sonrası olan deformasiyaların bərpası ilə məşğuluq. Eyni zamanda müxtəlif yaralar olsun, bunlar travmalar sonra olsun və yaxud da ki, xərçəng cərrahiyyəsi sonrası olsun. Bədəndə olan bütün açıq yaraların müalicəsi ilə məşğuluq. Eyni zamanda biz bəzi xərçəng əməliyyatları sonrası müxtəlif orqanların rekonstruksiyası, yenidən bərpası dediyimiz, məsələn, bu süd vəzisi ola bilər,
aşağı ətraf, yuxarı ətraf ola bilər. Bunların rekonstruksiyası 3 çənə rekonstruksiyası ilə məşğuluq. Eyni zamanda yeni trend olmuş, biz klinikada, mərkəzi klinikada migren cərrahiyyəsidir. Son zamanlar, son 5 ildə özəllikle Amerikada və Avropada yaygınlaşmaya başlanan migren cərrahiyyəsi ilə də məşğuluq. Dediyim kimi, və təbii ki, estetik cərrahiyyə. Estetik cərrahiyyəmiz dediyimiz kimi sadəcə 130-umuzu təşkil edir və plastik rekonstruktiv estetik cərrahiyyə bölümü çox geniş, əhatəli bir spektrumdur. Və əsas mövzumuz olan yaşlanma probleminə biz davam edəyək. Yaşlanma problemi ilə gələn xəstələrə yanaşma tərzi necə dəyişir? Ola bilər ki, kimsə 22 yaşında da özünü yaşlı hiss edib gələ bilər. Artıq burada sizin yanaşmanız dəyişməlidir və yaxud da 50 yaşdan üzərində olan xəstələr isə müraciət edir. Necə dəyişir yanaşma tərzi? Bəli, pasientlər bizə müraciət edərkən, yəni qapıdan içəri girdikdə artıq bilavasitə onların şikayəti və tələbi üzərindən ziyadə bir ümumi dəyərləndirməyə alırıq xəstəni. Bütün həm dəri tipi olsun, dərinin xarakteri olsun, dəridəki problemlər olsun, üzdəki problemlər, bayaq qeyd etdiyimiz hansı mərhələdədir, hansı problemlər var. Bunları tam olaraq detaylı araşdırdıqdan sonra, dediyim kimi, xəstənin bizə tələbi üzərinə deyil. Bəzi pasientlər o cür tələblərlə gəlir ki, mən gəldim botoks istəyirəm, mən gəldim dolgu istəyirəm. Amma biz onu detaylı həm məlumatlandırmaq üçün, həm də ki, əlamətlərini dəyərləndirdikdən sonra bir özümüz üçün, pasiyent üçün yol xəritəsi çizirik. Biz hansı mərhələdən başlayıb, hansı mərhələyə doğru, nə dərəcədə fayda verə bilərik bu xəstə. Bu, dediyimiz kimi, bir incə, kiçik dəri dəyərləndirməsindən sonra bəzən ehtiyaca görə sadəcə bir botulinum toksin olsun və ya yağ olsun, gellər olsun, bunlarla da problemi həll ola bilər. Və bir neçə əməliyyat şəklində, əməliyyatla kombinə şəklində başqa prosedurla da xəstəyə əvvəlcədən bir yol xəritəsi belirləyirik bu dəyərləndirmə sonrası. Ümumiyyətlə, bizim bir tamaşaçımızın sualı var. Əslində, biz bu barədə danışacağıq əməliyyatsız gəncləşdirmə metodları haqqında. Mən sualımızı indi səsləndirmək istəyərdim. 26 yaşım var, üzümdə sallanma var. Onu əməliyyatsız necə bərpa eləmək olar? Əslində, 26 yaş üzdə sallanma üçün nə dərəcədə tez bir rast gəlir? Bu, bayaq qeyd etdiyimiz bir genetik faktor ola bilər. Bu, sallanmanın səbəbi üzdəki dəstək, əsasdakı üz sümüklərində, məsələn, yanaq, almacıq sümüyünün bəlkə də az inkişaf etməsinə bağlı, bəlkə də çənə sümüklərinin. Bəli, ola bilər ki, bunlardan pərizdən sonra, arıqlamaqdan sonra. Çox kilo vermələr alıb, kilo vermələr sonrası ola bilər. Burada gözləyirsiniz mi, müəyyən pərizləri gözləyirsiniz, yoxsa həmən əməliyyatı alırsınız? Ola bilər ki, yenidən biraz çəki bərpa elədikdə müəyyən dövrdən sonra üzlərisi yığıla bilərmi, yoxsa necə burada yanaşma? Təkrar kilo almalarda yağ toxuması üzdən daha çox qarın ətrafında, yəni qadınlara öz xarakter bölgələr var, kişilərdə öz xarakter bölgələr. Üzdə təkrar kilo almaqla üzün təkrar əvvəlki şəkilini, həcmini, yanaqlarını çıxıntısı, yəni gözəl görüntülü üzü bərpa etmək çox da mümkün deyil. Hər bir toxumada sallama varsa, onun səbəbinə kilo almaqla deyil də, orada həcm azalmış, sümükmü, yoxsa yumşaq toxuma, yağmı? Onları bərpa etməklə mümkündür. Xanımın sualına gələcək olursaq, əməliyyatsız əgər həqiqətən bir həcm azalması varsa, o həcmi yağla verməklə və yaxud da ki, müxtəlif təbii gellərlə o həcmi yerinə verməklə əvvəlki daha gənc zamandakı, bəlkə də genetik bir faktor varsa da əvvəllərdə olmayıb o cür gənc görünüm, üzün estetik görünümünü bərpa etmək mümkündür. Kiçik də olsa non-əməliyyat deyil, amma kiçik bir gellərlə və yaxud da ki, dəridə müxtəlif hal-hazırda onlar da ətraflı bəhs edəcək, məsələn, lazer cihazları ilə və ya radiofrekans cihazları ilə bunlar da əməliyyatsız üz gərmə və üz sıxlaşdırma metodlarına girir. Bunlarla mümkündür. İndi biz bu mövzumuza davam edəcəyik, üzə həcm vermək üçün yağ inyeksiyalarından istifadə, müəyyən gellərdən istifadə. Amma bizim ilk əvvəl əziz tamaşaçılarımız Mərkəzi Klinik Xəstəxana ilə bağlı bir video görüntümüz var. Buyurun izləyin, sonra mövzumuza davam edək. 2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan Mərkəzi Klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diaqnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır. Mərkəzi Klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin.
Telefon 012 105. Və biz davam edirik əziz tamaşaçılarımız. Bir də nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız Mərkəzi Klinik Xəstəxananın plastik estetik rekonstruktiv cərrahı uzman doktor Məhəmməd Qafarovdur və mövzumuz hal-hazırda üz yaşlanması və onun müasir metodlarla aradan qaldırılması, xüsusən də əməliyyatsız gəncləşmə metodları haqqındadır. Suallarınız varsa bizim 404-31-10 nömrəmiz aksidir və həkim alt xəttəşi Instagram səhifəmiz aksidir. Suallarınızı canlı yayında Məhəmməd doktora yönləndirə bilərsiniz və davam edirik. Biz qaldıq üzə həcm vermək üçün istifadə olunan yağ inyeksiyalarından gellərdən, yağ inyeksiyalarından başlayaq. Bu necə həyata keçirilir? Hansı nahiyələrdən götürürsünüz? Yağ inyeksiyaları bir kiçik də olsa əməliyyat proseduru olub. Bədənin özəllə də qarın ətrafı ola bilər və ya budun iç nahiyəsi, çöl nahiyəsindən gərəkdiyi miqdarda yağları götürüb, xüsusi hazırlıqlardan sonra üzdəki həcmi azalmış nahiyələrə həcm vermək məqsədilə istifadə olunur. Və bunları da qeyd edim ki, izləyicilər bilsin, bu özəllikle ölkəmizdə belə bir fikir formalaşıb ki, bu yağlar qalıcı deyil, qısa müddətdə əriyir gedir. Əslə elə deyil. Yəni verdiyimiz yağların bir miqdarı bəli, zamanla 130 civarında zamanla azalması olur, amma çox böyük miqdarı qalır və sadəcə bir həcm verəcək kütlə kimi düşünməyək. Bu yağların içərisində kök hüceyrələr ki var ki, bu kök hüceyrələrdə həm dəri olsun, dəri altı təbəqənin olsun, yenilənməsi olsun, oradakı dəri üçün ehtiyacı olan kollagenlərin artması olsun. Bu cür ikinci bir avantajları da var. Dediyim kimi, ehtiyacı olan zaman rahatlıqla kiçik bir prosedur, əməliyyat şəklində bu yağların alınıb üzə verilməsi mümkündür. Əgər bu cür bir əməliyyat tələbi olmazsa və yaxud da ki, pasiyentlərin buna zamanı yoxdur, əməliyyat biraz çəkingəsi varsa, o zaman təbii gellərdə bir miqdar bu yağları əvəz edə bilər. Ofis şəraitlərində, yəni hər hansı bir əməliyyatxanaya ehtiyac olmadan bu təbii gellərdə istifadə edərək üzə itirmiş həcmi bərpa etməsi mümkündür. Biz sonradan kompleks əməliyyatlar haqqında danışacağıq, həm üzdə, həm bədəndə olan. Amma istəyirəm elə bu yerdə də liposaksiya əməliyyatında götürülən yağlardan üzə istifadə edirsinizmi? Bu cür də kompleks əməliyyatlar həyata keçirirsiniz? Bəli, liposaksiya əməliyyatı bədənin müxtəlif nahiyələrində diyetə və idmana dirənç göstərən, ona rağmen azalmayan və bədənin müxtəlif nahiyələrinə şəkil vermək üçün özəllə qeyd etmək istəyirəm, bu bir arıqlama əməliyyatı olmamalıdır. Ölkəmizdə bunu bəzi mütəxəssis olmayan insanlar bir arıqlama yöntəmi kimi insanlara təqdim edir və çox sayılı da fəsadlarla qarşılaşırıq. Liposaksiya əməliyyatı bir arıqlama, zəifləmə əməliyyatı deyil. Arıqladıqdan sonra idman və diyetə dirənç göstərən, onlara rağmen keçməyən və bədənə şəkil vermək üçün istifadə olunan bir əməliyyat şəklidir. Bu əməliyyatda da bizim aldığımız yağları təbii ki, xüsusi işləmlərdən keçirdikdən, saf yağı ayırdıqdan sonra həm üzdə ola bilər, həm bədənin müxtəlif nahiyəsi olar, südvəsi ola bilər, müxtəlif nahiyələrdə estetik məqsədli təkrar istifadə etmək mümkündür. Və bizim yenə də Instagram suallarımız var, mən onları oxumaq istəyirəm. Əslində, mövzumuzda biz qeyd edirdik ki, bütün növ estetik əməliyyatlarla bağlı suallarımız təbii ki, qəbul olunur. Ona görə bu bizim üz yaşlanması mövzu deyil, göz qapağı, blefaroplastika əməliyyatı haqqında. Göz qapağının sağlanmasının qarşısını necə ala bilərəm? Bu barədə məlumat verərdiniz tamaşaçımıza. Göz qapağının sallanması səbəbi əsasən oradakı dərinin, bayaq qeyd etdim ki, həm altdakı yumuşaq toxması, sümük toxmasının həcmi azalması, təbii ki, bunları çox qarşısını almaq mümkün deyil. Bunlar bir yaşlılığa gəl, illər keçdikcə hər kəsdə olacaq bir proseslərdir. Amma o dəri sallanmasını nisbətən günəşdən qoruyaraq və yaxud da ki, çox kilo alıb vermələr də təsir edə bilir ki, bu dəri sallamalarını non-invaziv işləmlərdən, yəni əməliyyat olmayan kiçik prosedurlar nisbətən faydalıdır, amma bu dəridə artıq sallamalar, qırışlar əmələ gəlibsə, yəni əməliyyat deyib çox da qorxmamaq lazımdır əslində. Kiçik bir prosedur, 45 dəqiqəlik, 1 saatlik bir əməliyyatla. Sadəcə dəri sallanması olmur çünki gözdə. Bu, eyni zamanda gözdə bir ağırlıq hissi, göz kənarlarda görmə alanının azalması kimi problemlərə də səbəb olur ki, kiçik bir əməliyyatlarla göz qapağı sallanmasını düzəldilir. Sualda necə qarşısını ala bilmək?
açıqdası yaşlanma ilə əlaqəli olan bu göz qapağı sallanmasının çox qarşısını almaq kimi bir hələ ki əlimizdə yoxdur. Və biz yenə qayıdıq özümüzümüzə, hansı ki həcm vermək, üzə həcm vermək yağ inyeksiyaları vasitəsilə. Bizim tamaşaçılarımız bir çox sual ünvanlayıblar ki, bu yağ yeridildikdən sonra nə zaman əriyib gedirmi, sorulurmu, yenidən nə vaxt təkrar olunmalıdır? Əməliyyatdan sonra həm əməliyyatı bağlı, həm də ki verdiyimiz yağı bağlı təbii ki bir şişlik, əməliyyat şişliyinin azalması və 2-3 həftə içərisində təxminən 30% yağın azalması, sorulması nəticəsində bir qədər həcm azalır. İlk əməliyyatdan çıxdığı nəticədən nisbətən azalmış kimi görünür, amma verilənlər təxminən 60%-ı qalıcıdır. Oradakı normal zamanla artıq necə ki, üzdəki bizim öz yağlarımız var idi dəri altı təbəqədə, o yağ təbəqəsində qarışaraq artıq öz yağımız kimi bir funksiya göstərir. Məsələn, kilo alsaq, orada yenə də həmin yağlarda bir miqdar bəlkə həcm arta bilər. Kilo versək, yenə onlarda azalma ola bilər ki, yəni bu, ora əlavə edilən bir gel və silikon parçası deyil, öz təbii yağlarımızdır ki, üzdəki yağlar necə funksiya göstərsə, təxminən 3-4 ay sonra bu yağlarda həmin yağlarla eyni xarakterə sahib olub, eyni funksiyaları göstərəcəkdir. Və digər əsas bizim sual verilən mövzumuza gəldi, əməliyyatsız üz gəncləşdirmə metodlarından. Bu əməliyyatsız üz gəncləşdirmə metodları hansılardır, nələr daxildir bura və kimlərə uyğun seçilir? Əməliyyatsız üz gəncləşdirmə əsas yaş aralığı önəmlidir ki, burada məsələn 30-45 yaş arası. Çünki 45 yaş, 50 yaşdan sonraki artıq üzdəki yaşlanma əlamətləri tam oturmuş olursa bunlara çox da faydalı olmur bu əməliyyatsız üz gəncləşdirmə teknikləri. Onlarda artıq bizim istifadə etdiyimiz əməliyyatlardır. Üzdə artılması kimi, boyunda artılması kimi əməliyyatlardır. Amma 30-45 yaş arasındakı insanlarda yeni başlamış, bu yaşlanma əlamətləri yeni başlamış pasiyentlərdə müxtəlif əməliyyatsız üz gəncləşdirmə yöntəmləri vardır ki, bunlar birincisi müxtəlif cihazlar ola bilər, lazer ola bilər, radio frekans cihazlar ola bilər. Eyni zamanda həcm vermək üçün bayaq da qeyd etdik gellər və ya botulinum toksinləri bu baxımdan çox istifadə olunur. Məsələn, incə qırışıqlar əsas da alındakı və göz ətrafındakı incə qırışıqlar varsa, bunları botulinum toksini vasitəsilə həm qarşısını almaq, həm daha da bunların dərinləşməsini önləmək, eyni zamanda o qırışıqlıqları açmaq üçün istifadə olunur. Botulinum toksini əzəlləri müvəqqəti istirahətə alan bir dərman preparatıdır. Təxminən də 4-6 ay illik bir təsir müddəti vardır ki, bunların yeni başlayanlar üçün 6 ayda bir təkrarlanmasını biz məsləhət görürük. Təkrar ölkəmizdə yanlış bir bilgiləndirmə nəticəsində botoks şişirir, deformasiyalara səbəb olur. Elə bir proses deyil bu botoks. Botulinum toksin hər hansı bir şişirmə, üzdə deformasiya oluşturmaz. Təbii ki, doğru mütəxəssisin icra etdiyi təqdirdə sadəcə əzələləri müvəqqəti istirahət alaraq bu yaşlanma əlamətləri, incə qırışıqları aradan qaldırır. Digər prosedurlara gələcək olursaq, bizim estetik mərkəzimizdə də artıq fəaliyyət xidmət göstərir bu həm lazer, həm radio frekans cihazları. Dünya mediasında hal-hazırda baby face deyə bir məşhur tanım var. Bu nədir baby face? Yəni, uşaqlardakı kimi dərinin canlanması və parlaqlıq əmələ gətirməsi. Bunlar lazer cihazı ilə və radio frekans cihazı ilə dəriyə azalmış kollagenlərin bərpasını artırmaq üçün müxtəlif stimuluslar veririk. Bu, lazer işıq ola bilər və yaxud da ki, radio frekans işıqı. O, təsir nəticəsində dəri altında dərinin fibroblast dediyimiz hüceyrələr var ki, onları aktiv edərək dərinin cavan qalmasında, elastik qalmasında və parlaq qalmasında çox önəmli faktor olan kollagen sintezini artırırlar. Bunların təsiri həmən başlayıb, həmən də bitməz elə pasiyentlərə izah edirik. Bu, uzun müddətli bir dəriyə, gəncliyə bir yatırım kimi düşünülür. Bu cihazlarla, uygulamalardan sonra 6 ay içində dəridəki cavanlaşma effekti maksimum dərəcəyə çatır. Eyni zamanda gellər də var. Bayaq qeyd etdim, gellərin həm kollagen sintezində nisbətən
artırıcı effektləri var. Bir də ki, həcmi vermək üçün bu 4 əsas botulin toksin olsun, gel olsun, lazer var, derifekans. Hal-hazırda əməliyyatsız üz gəncləşdirmə metodları arasında ən çox istifadə olunan yöntəmlərdir. Belə bir məsələ var, biz ona həmişə aydınlıq gətiririk. Tamaşaçılarımızın biz sizin vasitənizdə istəyərəm bir daha maarifləndirək. Bu toks məsələsi biraz əslində həkimlərin də yaralı yeridir. Xüsusən də estetik cərrahların, mən qeyd edeyim, dermatokosmetoloqların. Çox zaman botoks, hər kəs bilir ki, belə bir reallıq var ki, xəstəxana şəraitində, klinika şəraitində həyata keçirmir, hansısa bir salonlarda icra edirlər. Bu da ki, təbii ki, müəyyən fəsadlar verə bilər. Mən istəyərdim buna bir yenə də aydınlıq gətirəsiniz, buradan bir tamaşaçılarımıza mesaj ötürəsiniz ki, botoks mütləq klinika şəraitində olmazsa hansı fəsadlar verə bilər? Bəli, sadəcə botoks deyil dediyiniz, dolgular, gellər də bəli, bir həkim olmayan, gözəllik salonunda ki, çalışanlar tərəfindən icra edildiyi haqqında bizlərin də məlumatlar olur. Və təbii ki, bu bizim üçün, yəni bizim işimizi əlimizdən alır şəkildə dəyərləndirmək lazımdır. Tam tərsinə insanlarımıza zərər vermək şəkildə. Botoksun təbii ki, orada nə dərəcədə sterilizasiya, təmizliyə önəm verilməsi sual altındadır. İnfeksiya riski var. Çünki o işləmi, biz nəyə görə botoksu sadəcə iğnədir, üzə vurulur kimi qəbul edilir, amma elə deyil. Üzdəki mimik əzələlərin biz hansı funksiyaları, qaşı hansı qaldırır, qaşı hansı çatır, bu qırışıqlar hansılar necə əmələ gətirir, onların məlumatlarına sahib mütəxəssislərin vurması çox önəmlidir ki, deformasiyalar olmasın. Eyni zamanda bu gellər ki var, gellər əgər üzdəki damarları, haradan necə, hansı damarla keçdiyini bilməyən birisi o damarın içinə yanlışlıqla bu geli vurarsa, körluqlar belə əmələ gəlmə riski var, kör olma riski var o insanların. Ona görə insanlarımıza, xanımlarımıza bəlkə bəzən maddiyyat olaraq daha ucuz qiymətə gəl sənə botoks edim, dolgu edim deyə təkliflər ala bilərlər, amma mütləq bir mütəxəssisin bu. Plastik, rekonstruktiv, estetik cərrahi uzmanı ola bilər və yaxud dermatolog, kosmetolog mütəxəssislər ola bilər ki, mütləq onlara müraciət etmələrini məsləhət görərdim. Ümumiyyətlə, bu botoksun, dolguların qalıcılıq müddətini uzatmaq üçün əməliyyatdan sonra, prosedurlardan sonra qeyd edək, nələri riayət eləmək lazımdır? İlkin dönəm önəmlidir. Məsələn, ilk 48 saat. Onlarda bizim pasiyentlərə məsləhətlərimiz olur ki, bəzi qrup dərman vasitələrinin istifadəsindən qaçınmaq və yaxud da ki, xüsusilə bəzi masajlardan, üz masajından və isti ortamlarda olmasından qaçınmaq kimi ilk 24-48 saatdə bunları məsləhət görürük. Amma uzun müddətli təsirində təbii ki, zamanla bu botoksun üzərində mimik əzələlərə təsir başladığı və davam etdiyi üçün çox da bunu edəcək olursaq, bu dərmanın təsiri azaldı. O cür insanların özlərini də qısıtlamasına ehtiyac yoxdur əslində. Yəni, bu prosedurlar bir qocalmanın əlamətlərinin qarşısını almaq üçün istifadə olunan prosedurdur. İstifadə olduqdan sonra da zamanla, 4-6 ay içində o botoksun təsiri keçəcək. Mütəmadi, yəni 6 ayda bir, 4 ayda bir ehtiyac halında davam etdirməsini məsləhət görürük, amma yəni, bu müddətdə də mütləq bunu etsin deyə özlərini çox stres altında tutmağa gərək yoxdur. Bizim digər estetik əməliyyatla bağlı, burun əməliyyatı ilə bağlı bir sualımız var. Bir tamaşaçımız sual verir ki, burun əməliyyatının yaş həddi varmı? Hansı yaşdan artıq estetik burun əməliyyatı həyata keçirmək olar? Burun inkişafının tamamlandığı, yəni bunu oğlanlar üçün 18 yaş, qadınlar üçün 16-17 yaşdan sonra ehtiyacı olduğu halda hamı yəni, burun əməliyyatı icra edə bilər. Və qeyd elədiyi kompleks əməliyyatlar haqqında məlumat verəcəksiniz. Məsələn, burun əməliyyatı ilə, qulaq əməliyyatı ilə yanaşı, üzdə də əməliyyatlar həyata keçirirsinizmi? Bəli, kombinə və kompleks əməliyyat adlandırdığımız bu prosedurlar hal-hazırda yəni, həm geniş yayılmışdır, həm də ki, pasiyentin tələbinə görə. Məsələn, bəzən sadəcə bir burun dəyişimi üzdə həm gəncləşmə görüntüsü verir, həm də ki, çox xəstə, pasiyentin özgüvənin artmasında çox böyük
dəstəyi olur. Sadəcə, məsələn, bir əməliyyatın, bu göz qapağı əməliyyatı ola bilər, burun əməliyyatı. Amma ümumi dəyərləndirdikdə bəzən ehtiyac olur ki, məsələn, qulaqda bir, bizim şəpə qulaq dediyimiz, kepçə qulaq bir deformasiyası var. Eyni zamanda burun şikayəti də var və eyni zamanda göz qapaqlarında sallanmalar var. Bu zaman müraciət edəndə bu etdikdə bu bir neçə əməliyyatı eyni zamanda etmək, eyni zamanda xəstənin o komplekslərindən qurtarmaq mümkündür. Kombinə əməliyyatları eyni zamanda biz üzgərmə əməliyyatlarla bərabər bu lazer radiofrekans cihazları ilə də kombin edə bilirik. Üzgərmə əməliyyatımız üzün dərin təbəqəsinin illər içərisində sallanması nəticəsində əmələ gələn bu problemləri aradan qaldırır. Dərin toxumaların təkrar yerinə asma, dartılması yöntəmidir ki, amma dəridə ki, illər içərisində ləkələnmələr, müxtəlif gözənəklər, çopurlar əmələ gəlir, incə qırışıqlar əmələ gəlir. Bu zamanda bu dəriyə həm üzgərmə əməliyyatından əlavə olaraq dəridəki parlaqlıq vermək üçün bu cihazlar, lazer cihazı olsun, radiofrekans cihazı olsun, birgə kombinə edərək bu cür həm pasiyent üçün çox effektiv nəticələr verilir, həm də ki, eyni bir prosedurda, eyni bir əməliyyatda bir neçə bizim də hədəfimizə çatmış oluruq ki, xəstənin gənclik yönündəki şikayətlərin azalmaq üçün bu hədəfimiz ona yönəlidir. Burada bərpa müddətində nəsə bir dəyişiklik olur mu, bərpa müddəti uzanır mı? Yəni, üstün illəri əslində var mı? Eyni bir, hər hansı sağalma periodunu uzatmaq kimi bir riski yoxdur bu cür kombinasiyonların. Amma bir neçə əməliyyatların, məsələn, üzgərmə əməliyyatının ümumi nəticəmizin oturması üçün ən az bir 3 həftə, 4 həftə zaman lazımdır ki, dəridəki bu proseslər 5 gün içində, 4 gün içində artıq tamamlanacaq. Yəni, o 3 həftəki bir periodu var, əvvəlcədən pasiyentlər məlumatlandırır, bu əməliyyatı keçirirsiniz, 3 həftə sonra bütün artıq sosial işinizə qayıda bilərsiniz, hər hansı bir göyərmə, şişlik olmayacaq. O 3 həftə tamamlandıqda dəridəki uyguladığımız digər prosedurlarda da hər hansı bir problem olmadan tam bərpa olmuş olur. Mən Instagram suallarımızdan səsləndirim. 28 yaşım var, göz ətrafı qırışlarım çoxdur. Nə məsləhət görürsünüz? Botoks eləməliyəm yoxsa dolgu, dolğular? Göz ətrafı qırışıqlıqlarda özəldə 28 yaşında bir xanım üçün ilkin məsləhət görəcəyimiz botulinum toksin uygulamasıdır. Yəni, botoks məsləhəti görürsünüz. Bu yaşdan asılı olaraq dəyişir. Sonradan daha yaşlı... Bəzən göz ətrafı, alın, qaş arasındakı bu qırışıqlar zamanla əgər istifadə olmazsa bu botulinum toksin daha da dərinləşəcək illər içərisində. Bu zaman botoks sadəcə fayda etməyəcək, bir miqdar azaldır o qırışıqları. Bu zaman botoksla bərabər bir həcm vermək üçün ya yağ, ya da gelləri məsləhət görürük. Ümumiyyətlə, yaş, ən optimal yaş hansı yaşda bu üz cavanlaşdırma əməliyyatlarında? Təbii ki, cavan yaşda da sizə üz tutular. Sizin normal bildiyiniz, normal insanlara, xanımlarımıza tövsiyə edədiyiniz hər bir yaş hansıdır? Hər bir yaş qrubu üçün öz əməliyyat və yaxud da ki, müalicə metodlarımız var. Dediyim ki, bir 60 yaşında bir xanım üzdə yaşlanma əlamətləri gəlirsə, buna yağla, gellə və yaxud da ki, botoksla çox fayda vermək mümkün deyil. Bu artıq əməliyyat göstərişidir. Çox böyük hallarda, 90% üzəri hallarda əməliyyat göstərişidir ki, əməliyyatla bütün o toxumaların bərpası. Məsələn, bir 30-35 yaşında bir xanım bəzi şikayətlərlə müraciət edirsə, ona da əməliyyat çox zaman tez olur, əməliyyat məsləhət görmürük. Digər əməliyyatsız yöntəmlərlə bu bir lazer və yaxud da ki, radiofrekans yöntəm ola bilər və yaxud da ki, gellər ola bilər, botoks ola bilər. Bunlarla çox yaxşı nəticələr verilir. Belə bir məsələ var. Bir çox insanların, xanımların əslində bu əməliyyatları üz tutmamaqlarının birinci səbəbi əslində təbii görüntünün sonradan bəzi insanlar təbii ki, təbii görüntü pozulur. Hətta bəzi insanlarda üzgərmə əməliyyatından izlər qalır, aydın görsənir hətta. Bunun səbəbləri nədir? Bunun birinci səbəbi mən texnik əməliyyatı icra edən nin də doğru texnik seçməsindən bağlayım və təbii ki, bu işin mütəxəssisi olması. Təkrar bayaq ki, mövzə qaydaşı olursam, sadəcə siz dediniz dolgu botoksla deyil, eyni zamanda bu üz əməliyyatlarında da plastik rekonstruktiv cərrahiyyə olmayan mütəxəssis özlərini bu əməliyyata icra edirik kimi göstərən bəzi həkim məsləkdaşlarımız var ki, məsələn, mən bir neçə şahid oldum, üzgərmə əməliyyatı adıyla insanlar sadəcə dərisini
həmin dartmasını icra edir. O dəri dartmasının heç bir faydası yoxdur. Bəli, bəlkə 3 gün o şiş halında pasiyent üçün dəyişiklik hiss edilir, bəyənər, amma təxminən bir ay sonra o əvvəlki vəziyyətinə qayıdacaq ki, dediyiniz o yüzdə bir donmuş ifadə, qeyri-təbii görüntülərə səbəb olurlar. Çünki üzdəki yaşlanmanın, bayaq qeyd etdim, yəni müxtəlif səbəblər var, əsas dərin plan səbəblər var ki, sadəcə üzün dəri dartması üzgərmə əməliyyatı deyildir, bir gəncləşmə metodu deyildir. Bu cür halları mən son zamanlarda məlumatım oldu, yəni bu mütəxəssis olmayan və bu işi etmək istəyənlər. Onların daha çox fəsadları olur. Eyni zamanda üzün anatomiyasına sahib olmayan mütəxəssislər icra edərsə, təbii ki, üz sinirlərimiz keçir. Bizim gülümsəyərkən, danışarkən, gözümüzü yumub açarkən mimik əzəllərimiz dediyimiz o əzəlləri gedən sinirlər keçir ki, o sinirlərə də bir fəsad verərsə, bunların qalıcı üz felci dediyimiz əlamətlər ola bilər. Eyni zamanda doğru estetik yöntəmlərə müraciət etməyən həkimlərdə iz qalma şansı daha çox olur ki, qısaca olaraq, yəni toparlayacaq olursa, bu bir doğru üz estetiyi üzrə mütəxəssis olmuş, bunun təhsilini almış bir tərəfindən icra edildikdə, həm o dediyiniz qeyri-təbii olmayan görüntülər olmaz, həm də ki, müxtəlif fəsadlardan pasiyentlərimiz qurtarmış olur. Yəni, kəsiklər əslində hansı nahiyyələrdən necə aparılır ki? Üzgərmə əməliyyatından bəhs edəcək olursaq, bunlar saç çizgisindən, saçla dəri arasında üstdə də gözün kənarlarından başlayır. Qulağın önündə tam qulağın, yəni də qulaqla yanağın birləşmə yerindən və qulağın arxasından, saçın arxasına doğru uzanan bir kəsimiz olur. Normal sağalma periodu keçdikdən sonra təxminən bu 1-2 ay deyirik. Doğru əllərdə icra edilən əməliyyatlarda bu izlər bəlli olmaz. Elə bizim bir sualımız yenə də izlərlə bağlıdır. Göz qapağı sağlanması, blefaroplastika əməliyyatından sonra iz qalır mı? Özəllə göz qapağı nahiyyəsi bədəndə üzdə ən az iz qalan nahiyyədir ki, əməliyyat sonrası ilk 2-3 həftə qızarıq xət şəklində bir iz bəlli olur ki, bunu müxtəlif günəş qoruyucularla qorumaq lazımdır təbii ki. Amma 2-3 ay sonra heç bir bəlli olmayan iz qalmaz. Sonradan xüsusi qulluq üçün bir də belə bir məsələ də var. Botokslu kremlər satırlar, müəyyən kremlər satırlar ki, o da üz gəncləşdirməyə xidmət edir deyirlər. Bunlar əslində nə dərəcədə düzgündür? Bunlar əslində bir dəri baxım kremləri, nümunələridir ki, bunlar yaşlanmanın qarşısına alınan və yaxud da ki, ona fayda edəcək deyil. Necə bir dəri nəmləndirici istifadə olunursa, bunlar da o cür çəkildiyi anda uzun müddətlə təsir etməyən dəriyə baxım krem nümunələridir. İstifadə etmək zərərlidir mi? Xeyr, bir zərər yoxdur, istifadə oluna bilər, amma sadəcə o kremlərlə qocalmanın qarşısını almaq mümkün deyil. Çox təşəkkür edirəm, Məhəmməd doktor, gəldiyiniz üçün, məlumatlarınız üçün çox sağ olun. Təşəkkür edirəm. Yenə gözləyəcək sizi. Sağ olun, çox sağ olun. Əziz tamaşaçılarımız, bir də nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü qonağımız Mərkəzi Klinik Xəstəxananın plastik estetik rekonstruktiv cərrahı uzman doktor Məhəmməd Qafarov idi. Türkiyənin məşhur göz xəstəlikləri cərrahı doktor Hüseyn Sanisoğlu 23, 24, 25 fevral tarixlərində HMH Baku MediGlobal'ın təşkilatçılığı ilə Bakıda olacaq. Merhaba, ben operatör doktor Hüseyin Sanisoğlu, göz hastalıkları uzmanıyım. 30 yıllık ve binlerce ameliyat tecrübemi sizlerle paylaşmak üzere Azerbaycan'a geliyorum. Cerrahi olarak yaşlılıkta gözüken katarak hastaları, çocuklarda gözüken şaşlık vakaları, yine her türlü gözlük bırakma işlemini uyguladığımız lazer ameliyatları ve özellikle retina hastalarında uygulayacağımız göz içi enjeksiyonlar ve retina cerrahisi dediğimiz vitrektomi ameliyatlarında sizlere faydalı olmak amacıyla sizleri muayene bekliyorum. Ünvan: Nəsimi rayonu Rəşid Beybutov küçəsi 37A. Telefonlar 055 907 86 87, 012 493 48 61, 055 907 86 37. Göz xəstəlikləri və gözlə bağlı narahatlıqlar durmadan artır.
Gözlərimiz dünyaya açılan bir pəncərədir və bu pəncərədən dünyanı daim belə rəngarəng, gözəl görmək istəyiriksə, gözlərimizi qorumaq vacibdir. Amma bəzən biz onları qoruyarkən istəmədən artıq illərdir təkrarlanan və beynimizə hopmuş olan bəzi doğru bildiyimiz yanlışları həyata keçiririk və bu da çox böyük ağırlaşmalara və fəsadlara gətirib çıxara bilir. Əziz tamaşaçılarımız, bütün bu fəsadların qarşısını almaq üçün, sizin sağlamlığınızı qorumaq üçün həkim işi komandası olaraq bu yanlışların bir hissəsini biz sizin dilinizdən eşidib, doğrularını isə həkim mütəxəssis tərəfindən araşdırıb sizə təqdim edirik. Buyurun, izləyin. Gözdə əgər quruluq varsa, süni göz damcıları tökmək lazımdır, yəni həkimə getməyə ehtiyac yoxdur. Süni göz yaşları göz quruluğunun müalicəsində istifadə olunur, amma quruluğun səbəbləri müxtəlif olduğu üçün mütləq araşdırmaq lazımdır, müayinədən keçmək lazımdır. Televizora yaxından baxmaq nəinki uşaqların, hətta böyüklərin belə gözlərinə zərərdir. Yəni, çox yaxından televizora baxmanın zərəri yoxdur, amma yorucudur. Əksinə, zəif görmənin xəbərçisi ola bilər. Yəni, çox yaxından, özəlliklə uşaqlar televizora yaxından baxırlarsa, müayinə olunmaqları məsləhətdir. Əvvəldən təbii ki, eynəkdənsə vitaminlər, vitaminli qidalar qəbul edəsən, əlbət ki, daha o yaxşı olar. Normal qidalanan insanların vitaminə ehtiyacı yoxdur. Yəni, eynək ehtiyacı varsa, vitamin qəbulu ilə bu aradan qalxmır. Mütləq eynək taxmalıdırlar. Katarakta yaşlıların xəstəliyidir. Yəni, katarakta uşaqlarda andan gəlmə də ola bilir. Gənclərdə travma və ya bəzi xəstəliklər fonunda, bəzi dərman istifadəsi fonunda yarana bilir. Yəni, katarakta tək yaşlıların xəstəliyi deyil. Körpələrdə çəpgözlük doğulan zaman olur. Elə 1-2-3 ayından sonra, hələ 3 ayından sonra demək olar ki, o çəpgözlük keçib gedir. Yəni, əksinə, çəpgözlük uşaqlarda vacib bir əlamətdir, yəni, vaxtında müayinə olunmalıdırlar. Əgər, bəli, keçici çəpkliklər var, bəzən uşaqlarda olur, keçir, amma diaqnozun tam təsdiqlənməsi üçün müayinə olunmaqları vacibdir. Əgər çəplik varsa, vaxtında üstündə düşünməlidir, çünki tənbəllik yarana bilər ki, bu da gözlərdə qalıcı görmə zəifliyi verə bilər. Mən balaca körpə uşaqların eynək taxmalarına qarşıyam, düşünürəm ki, körpə uşaqlar üçün eynək taxmaq onların gözlərini pozur. Yəni, eynək taxmağın yaşı yoxdur, 6 aylıq və 1 yaşında uşaq belə eynək taxa bilər. Hətta uşaqlarda eynək ehtiyacı varsa, mütləq eynək taxmalıdırlar, çünki gözləri tənbəl qala bilər. Gözləri gərək məşq elətdirsən, sağa, sola, aşağı, yuxarı məşq elətdirsən, gözləri idman elətdirsən. Yəni, gözlərimizin əlavə bir məşqə ehtiyacı yoxdur. Yəni, gündəlik həyatımızda yetər qədər sağa, sola, yuxarı, aşağı, yanlara baxırıq. Yəni, bəzi hallarda Yəni, çəpgözlüyün bəzi növlərində ortoptik məşqlər xəstələrə təklif edirik. Eynəklər və linzalar gözün nömrələrini azaldır, yəni müalicə edir. Yəni, eynək və ya linza istifadəsi göz nömrələrini azaltmır, yəni eynək ehtiyacını aradan qaldırmır. Yəni, qırma qüsuru varsa, bir xəstənin gözündə mütləq eynək və ya linzadan istifadə etməlidir.